Hörmətli ictimaiyyət nümayəndələri, bildiyiniz kimi biz işkəncələr əleyhinə araşdırmalar mərkəzi olaraq vətəndaşların bizə etdikləri müraciətə əsasən bugün qərb bölgəsindəyik. Artıq buna qədər bir neçə bizə müraciət edən şəxslərlə, zərər çəkənlərlə, incidilənlərlə və s. görüşlərimiz olub və görüşlərimiz davam edir. Hal-hazırda biz bugün hal-hazırda demək, Gəncə şəhəri Gülüstandır da, bura düzdürmü? Evet. Gülüstan qəsəbəsindəyik. Demək, bizə müraciət edən xanım Əhmədova Qaratel Şirzad qızıdır. O, müraciətində göstərib ki, onun həyat yoldaşı Hüseynov Elinur Rasimoğlu heç bir cinayət törətmədən, heç bir, belə deyək, əli olmayan bir cinayət işdə suslanır və bununla bağlı Elnur Hüseynova çox ağır işkəncələr verilir. Bu da bu hadisədə baş verib Yevlax rayon polis dairəsində. Bundan bağlı istintaq edir. Elnura ağır maddə ilə cinayət açıblar. Elnur demək öz anasının dediyinə görə bəs oğlum bu eləmədin cinayəti necə boynuna ala bilərsən? Deyirsən bax biz bilirik sən olmamısan, o hadisəyə də olmamısan. Bu qısa qapanmadan baş vermiş hadisədir. Qısa qapanmanın nəticəsində bu Qaratel xanımın xalası dünyasını dəyişib və s. Elnurun bunlara bilirsinizmi cavabı nə olub? De bana, mən o işgəncələrin dayandırılmasından sonra nəinki bir ölümü, hətta 30 ölüm işini mən üstümə götürməyə hazırdım ki, təkcə o işgəncə dayandırılsın. Baxın, bu formada insanları törətmədiyi cinayətlərin boynuna aldırılmasında işgəncə ilə sübutlar, materiallar toplanması yol verilməzdir. Çox təəssüflər olsun ki, bugün Azərbaycan reallığı bundan ibarətdir. Demək ki, işlə bağlı, işin qısa qapanma nəticəsində baş verməsi ilə bağlı ortada fövqəladə hallarının rəyi var və digər sənədlər var. Amma Elnur Fərzəliyevi, Elnur Rasimoğlu Hüseynov çox ağır ittihamda, cinayətdə ittiham olunur bugün. Gəlmişik bugünlərdə müraciətinə əsasən. Qaratel xanım gildik bugünləri. Qaratel xanımın doğrudan da danışanda adamın insanların tükləri biz-biz durur. İlə işkəncələr görüb Elnur, bunun həyat yoldaşı Elnur Hüseynov. Bununla bağlı mənim də suallarım olacaq, bir neçə sualım olacaq Qaratel xanıma. Amma Qaratel xanım, siz müraciətçizə göstərmişsiniz ki, ərinizə çox ağır, amansız işkəncələr verilib. Və siz bu işkəncələrlə bağlı da siz baş prokurorluqda olmuşsunuz, iki dəfə qəbulda. Və qeyd edirsiniz ki, baş prokurorluqda iki dəfə olmuşam qəbulda. Çox təəssüflər ki, onun, yəni qəbulların istintaqın obyektiv araşdırılmasında heç bir rolu yoxdur. Xeyr, yoxdur. Görməmişsiniz siz. Görməmişsiniz. Mən sizə indi bir neçə sual verəcəm. Elnur, siz özə göstərsiniz ki, bəs sizin Elnur Hüseynov müəllimdir, ziyalıdır və kətdə hamı tanıyır. Olduqca nümunəvi. Biz də bu kətdə, mən xüsusi tamaşaçılarımıza vurğulamaq istəyirəm. Biz də bu kətdə bir neçə şəxsdən görüşdük, söhbət elədik. Çox müsbət xarakterizli olunan bir ailədir. Müəllimdir, ziyalıdır. Qaratel xanım da görürsünüz, onun həyat yoldaşıdır. Olduqca savadlı, dünya görüşü olan bir xanımdır və ziyalı ailədir. Yəni, bunlar qarşı tərəfin. Bu Elnuru suslayanlar var ki, hansı ki, bunu Elnur öldürüb, bunu Elnur elib. Bunların danışığından mən belə başa düşdüm ki, bunların ailə daxili bir münaqişəsi gedir. Münaqişə zəminində də Elnura Qaratel xanımın dediyinə görə ki, Elnura şər atılır ki, mən bu Qaratel xanımın ərini tutturaq və bunlardan hansısa formada bir qisas alaq. İstintaq batifləri, yəni dəlillər, sübutlarda bu məsələlərini, bu üzərində qurulub. Mən belə qənaəti gəldim bu danışıqlardan, söhbətlərdən. Qaratel xanım, siz baş prokurorluqda da olmuşsunuz bundan bağlı. Dəfələrlə ölkə rəhbərlərinə də müraciət eləmişsiniz ki, və bununla bağlı, bu ərinizlə bağlı, bu hadisələrlə bağlı, onun günahsız olması ilə bağlı şikayətlər eləmişsiniz. Bununla bağlı sizə verilən cavablar nədən ibarətdir? Cavablar ondandır ki, bizi qani eləyən bir cavablar gəlməyib. Elnurun döyülməsi ilə bağlı biz çox yerə, çox orqanlara müraciət elədik. Təsdiqini tapır. Deyirlər, sənin yoldaşı işkəncə almayıb. Elnurla vəkil görüşübdür? Bəli, görüşüb. Vəkili görən kimi Elnur ayaqlarını qucaqlayıbdır ki, məni burada öldürürlər, məni asırlar. Gecə gündüz əlimə bağlayırlar, ayağımı bağlayıb asırlar, aşsız saxlayırlar. Məni döyüb öldürürlər ki, eləmədiyin cinayəti boynuna. Vəkil nəcə bununla bağlı ekspertiziya təyin olunubdur? Ekspertiziya təyin olunubdur.
İşkence izleri var bəli, mı? Bəli, bəli. Yoldaşımı mən özüm getdim, gözümlə gördüm. Yoldaşım ekspertizan rəyi yoxdur sizdə bir surəti, mən baxım bu rəyini. Yoxdur. İndi hal-hazırda Elnur Gəncə İstintaq Təhsilxanasındadır, təbii ki. İstintaqın vəziyyəti nə yerdədir? Vəziyyət odur ki, bizə bir söz deyən yoxdur. Biz hər yerə müraciət edirik, hər yerə şikayət edirik. Valla bizi qane eləyən bir cavab gəlmir. Yəni obyektiv iş araşdırılmır. Bəli, obyektiv iş araşdırılmır. Burada rüşvət, Yevlax rayon belə çıxır ki, yəni rüşvət alıb yoldaşın boyuna qoyurlar. Şahlar müəllim. Şahlar müəllim kimdir? Yevlax rayon polis şöbəsinin idarəsinin rəis müavinidir. Əzizli Ziya prokurorun müstəntiqi. Onun gözünün qabağında mənim yoldaşım deyir ki, o üzünü çevirdi. O isə Yevlax rayon axtarış şöbəsinin rəisi Vüqar deyir, məni döyəndə deyir, ağzıma skoş bağladılar deyir, məni döydülər. Vüqar döyüb. Deyir, Əzizli Ziya üzünü çevirdi, deyir o isə. O şəxsən Şahlar müəllim, Yevlax rayon polis şöbəsinin idarəsinin rəis müavini. Otağımda aparım günü mənim yoldaşımı döydürür. Aparan günü birinci, sonra deyib ki, aparın başa salın polis əməkdaşlarına deyib. Döydürüb bir res otağında. Deyib, sən ölməni eləməmişəm, mənim xəbərim yoxdur. Elə deyəndən sonra deyib, biraz aparın başa salın. Ondan sonra Əzizli Ziya, mən özüm ona da dedim ki, sən mənim yoldaşımı döyməyəndə sənin böyük bir rolun olur. Yoldaşımı Əzizli Ziya da döydürüb. Siz baş prokurorda qəbuldu olmuşsunuz? Bəli, bəli. Kimin qəbuldu olmuşsunuz? Nail Əliyevin qəbuldu olmuşum. Nail Əliyevin vəzifəsi nədir baş prokurorda? Bilmədim. Qəbul şöbəsində. Qəbul şöbəsində dedi sizə qəbul. İki dəfə mən o qəbul edib. İkincisi də mənə dedi ki, birinci səfər mənə dedi ki, geri uşağını saxlasın. Sənin vəzifən uşaq saxlamaqdır. Yəni sizin vəzifəniz uşaq saxlamaqdır. Bəli, bəli. Geri uşağını saxla. Yəni həyat yoldaşınızı müdafiə etməməlisiniz. Bəli, bəli. Onun günahsız olduğunu sübut etməyə çalışmamalısınız. Bəli, bəli. Uşaq saxlamalısınız, eləmi? Bəli, bəli. Ay sağ ol. Eşq olsun. Eşq olsun ona. Demək İndi hal-hazırda sizin istəyiniz nədir? İstəyim odur ki, mənim yoldaşım bu işi törətməyib, bu işə obyektiv yanaşılsın, bu işi düzgün araşdırılsın, yol kameraları var, o çıxarsınlar üzə, onu araşdırsınlar. Mənim yoldaşım özü də deyir ki, mən çarkətdə olduğum kameralar var, neçə dənə xalamın olduğu yerindən tutulmuşdur çarkəndə kimi, neçə dənə kamera, aprel döyüşlərində çarkəndə neçə dənə kameralar qoydular, onu çıxarsınlar üzə. Ondan sonra bir də yoldaşımın döyülüb eləmədiyi, törətmədiyi cinayəti boyuna qoyublar, onu çıxarsınlar üzə ki, niyə, nə maddi maraqları var, niyə rüşvət alıb mənim yoldaşımı döyüb eləmədiyi cinayəti onun boyuna qoyurlar. Demək, niyə? Demək ki, əziz həmvətənlər, bəs siz ödünüzlə Qalatel xanımı dinlədiniz. Elnur Hüseynovun həmin an, həmin gecə, harada olmasını müəyyənləşdirmək üçün bir neçə usullar var. Onlardan da biri anten dairəsidir. Elnur Hüseynovla bağlı, həmin vaxtı Elnur Hüseynovun harada olması ilə bağlı. Onu müəyyənləşdirmək olardı. Onunla bağlı evdə olanların ifadələri var. Həyat yoldaşı bax görürsünüz, olduqca ziyalı xanımdır. Və deyir ki, Elnur bütün gecəni evdə olub və digər müəllim yoldaşları da bunu danışıblar, ünsiyyətdə olublar. Qardaşım arvad da mənə zəng elədi ki, xalan, üzr istəyirəm, sözünüzü kəstim. Qardaşım arvad da mənə zəng elədi ki, xalan yanaraq da rəhmətə gedib, həmən vaxtı o da təsdiqləyir. Mən onu deyirəm ki, onu da gətirsinlər, dindirsinlər, amma Əziz Ziya onu gətirib dindirmir. Bizim işimizə obyektiv yanaşılmır. Gətirsinlər, dindirsinlər ki, Mədinəni səsini eşidib, təsdiqləyir ki, bəli, mən zəng eləyən vaxtı Elnurun səsini eşitmişəm. Onu gətirib dindirmirlər. Mən onu tələb edirəm. Əziz həmvətənlər var, görsünüz Qaratel xanımda deyir şahidlərin dindirilməməsi, real şahidlərin dindirilməməsi və biz Şəmkir rayonunda olanda da orada da demək ki, Kürü kəsibəsində olanda da Səlminəz xanım da dedi ki, həmin o şahidlərin dindirilməməsi. Yəni, bu onu göstərir ki, real, yəni bu işdə görüb şahidlik eləmək istəyən real şahidləri dindirilməməsi şübhələr yaradır istintaqın obyektivinin aparılmasına. Və bu Qaratel xanım və digər bu cinayət işində ittiham olanlar, şübhəli bilinərlər, bəs iştirakçılar, zərər çəkənlər, bu şahid ifadələrindən bağlı adı keçənlər kim varsa, müstəqib bunların hamısını dəvət edib, bunların ifadəsini almalıdır. Bu işindəki obyektiv araşdırılması üçün ən faydalı, ən möhtəbər sübutların toplanması üçün möhtəbər bir vasitələrdir. Mən buradan müraciət edirəm Baş Prokuror Hörmətli Kamran müəllimə. Kamran müəllim. Bildiyiniz kimi, Əhmədova Qaratel Şirzad qızı yoldaşının qanunsuz həbs olunması ilə bağlı və qanunsuz olaraq ağır cinayət ittiham olunması ilə bağlı dəfələrlə şikayət edib və baş prokurorluqda qəbuldu olub. Mən xahiş edirəm, bu işi xüsusi nəzərsiniz götürəsiniz və
Və bununla bağlı Qaratel xanımı qəbul edəsiniz. Qaratel xanım çox istəyir ki, sizin qəbulunuza düşsün və bütün detalları sizə açıqlasın. Burada Qaratel xanımın dediyindən mən gəldiyim qənaət ondan ibarətdir ki, burada ailə daxili ədavətin qurbanıdır bunun həyat yoldaşı. Ailə daxili ədavətin qurbanı bir insana, qurbanına görə, ədavətə görə, daxili o intriqaları görə ölkənin və bizim dövlətimizin saygılı bir vətəndaşını Elnur Hüseynovu məhv etmək olmaz. Elnur müəllimdir, ziyalıdır. Belə intriqalara, vətəndaşların qurban gedilməsinə baş prokurorluq susmamalıdır. Qurama ittihamlar irəli sürülməməlidir. Qurama istintaqlar aparılmamalıdır. Mən xahiş edirəm, cənab prokuror, Əhmədova Qarateli qəbul edəsiniz və onu dinlədəsiniz. Buyurun. Mən onu istəyirəm ki, mənim yoldaşım törətməyib bu cinayəti. Bizim 4 uşağımız var. Mənim balaca uşağım 1 yaş 4 aylıqdır. Mən onun atası böyütmək istəmirəm. Mənim yoldaşım mənim xalamı öldürməyib. Xalam ölən gecəsi yoldaşım evdə olub. Yoldaşıma çox ağır işgəncələr verib. Allahım dostu, yoldaşımın halı yox idi. Mən getdim Gəncədə təcrizxanada gördüm. Danışmağa halı yox. Deyirdim mən canımın arasında yata bilmirəm. Mən niyə onu boynuma aldım? Deyirdim mən özümü öldürmək istəyirdim. Mən polislər yatıştırdılar ki, mən özümü öldürməyim. Çox ağır işgəncələr verib. Bir insan ağzına koş bağlayıb döymək nə demək? Qolunla nasıl? Hörmətli izləyicilər, baxın, xahiş edirəm, hörmətli izləyicilər, Qaratel xanım danışanda insan belə deyək də sakit durub buna tamaşa edə bilmir. Həyacan hiss keçirirsən, istərsən mən. İşgəncə ilə bağlı mən bir daha vurgulayıram ki, hörmətli tamaşaçılar və Azərbaycan İctimaiyyəti və aidiyyəti orqanlar, işgəncə ilə alınan ifadələr sübut sayıla bilməz. Belə orada belə deyək, cinayət tərkibi varsa da belə, əgər sübut olunmada, sübut olunmasında, istintaqda işgəncələrlə alınmış ifadələr istinad edilib, insanları uzun müddətli belə deyək, məhkum etmək olmaz, həyatda məhkum etmək olmaz. Bu qədər. Biz gəldik, artıq Qaratel xanımla da görüşdük və ümid edirəm ki, Azərbaycan ictimaiyyəti, Azərbaycan xalqı bizi dinləyənlər, ölkədə nə baş verdiyindən çox gözəl halidirlər, izləyirlər bizi və bizim görüşlərimiz yenə davam edəcək. Bu yaxınlarda biz Cənub bölgəsinə və digər bölgələrə də səfərlərimiz eləcək. Bizə müraciətlər çoxdur. Siz müraciət edin, biz də əlimizdən gələni edəcək ki, sizin müraciətlərinizi aidiyyət orqanlara çatdıraq, beynəlxalq ictimaiyyətə, beynəlxalq hüquq təşkilatlarına, insan hüquqlarına bağlı təşkilatlara çatdıraq ki, bizim o yerli məmur, işgəncə meyilli olan məmurların iştirak olunmasında hər birimiz iştirak edir. Ən çox şahlar gedir, şahlardır. Əzizli ziyadə, vüqardır mənim yoldaşım işgəncə.